Aşşur devleti. Aşşur devleti Dəclə çayının yuxarı axarında yaranmışdı. Aşşur devletinin adı onun ilk paytaxtı. Eramızdan əvvəl 3-cü minillikdə baş tanrı Aşşurun şəhərinə salınmış Aşşur şəhəri idi. Şəhərin əsasını Ərəbistan yarımadasından gəlmiş Akkadlar eyni kökdən olan Sami tayfaları qoymuşdu. Sonralar Aşşur dövlətinin paytaxtı Dəclə çayı sahilində salınmış Nineve şəhərinə köçürülmüşdü. Eramızdan əvvəl 14-cü əsrdən Aşşurun ilk birinci yüksəlişi başladı. Bu dövrdə ilk dəfə Misirlə diplomatik əlaqələr quruldu. Aşşur hökmdarı Misir firavunlarını mənim qardaşım deyə adlandırırdı. Birinci Adaniralin hakimiyyəti dövründə dövlətdə hökmdar mütləq hakimiyyət çevrildi. Şəhər şurası dövlətin idarə olunmasında rolunu itirdi. Eramızdan əvvəl 9-8-ci əsrlərdə Aşşur dövləti ön Asiyanın ən qüdrətli dövləti olmuşdu. Eramızdan əvvəl 9-cu əsrdən ikinci yüksəlişi başlayan və dəmir dövrünün ilk imperiyası olan Aşşur dövlətinin bu yüksəlişin səbəbi ticarət yollarının nəzarətə ələ keçirilməsi idi. Aşşur hökmdarı 2-ci Tiqlatpilesin hakimiyyəti dövründə hərbi silahat keçirildi və hərbi silahat nəticəsində güclü oldu, ordu yaratıldı. Urartu məğlub edildi, Aşşurun mövqeyi ön Asiyada möhkəmləndi. Asur dövləti diplomatik yolla Babil taxtına sahib çıxdı. 3-cü Tiqlatpilesin hərbi silahatına əsasən döyüş arabaları süvarilərlə əvəz olundu. İlk dəfə olaraq mühəndis qoşun hissələri, kəşfiyyat və rabitə bölmələri yaradıldı. Aşşur ordusu piyada, süvari, köməkçi hərbisi, cəng arabası döyüşçülər və kəşfiyyat dəstələrinə bölündü. Aşşur hökmdarı 2-ci Sarqonun hakimiyyəti dövründə Eramızdan əvvəl 720-ci ildə birləşmiş Suriya, Finikiya və Misir ordularında qalib gəlindi. Aşşurun qərb sərhədləri Misirə qədər genişləndirildi. Aşşur hökmdarı və işğal olunmuş ərazilərdən xəracı dəmirlə tələb edirdilər. Eramızdan əvvəl 8-7-ci əsrlərdə Aşşur hökmdarları Manna ərazisində hərbi yürüş etsə də, Manna Aşşur hakimiyyətinə tam tabi olmamışdı. Manna Urartuya qarşı Aşşurun müttəfiqinə çevrilmişdi. Aşşura qarşı Midiya və Babil dövləti ittifaq yaradan zaman Manna Aşşur dövlətinə hərbi yardım etmişdi. Aşşur hökmdarı Aşurbanipalın hakimiyyəti dövründə Aşurbanipal, Aşşur imperiyasının sonuncu qüdrətli hökmdarı oldu. Elam dövləti məğlub edildi və onun paytaxtı, Sus şəhəri qarət olundu. Aşurbanipaldan sonra başlanan xalq üsyanları, hakimiyyət uğrunda mübarizələr, aramsız müharibələr, Midiya və Babilin hücumları dövlətin süqutunu sürətləndirdi. Aşşur dövlətinin süqutu. Midiya və Babil dövlətlərinin birləşmiş qoşunları tərəfindən eramızdan əvvəl 612-ci ildə Aşşurun paytaxtı Nineve şəhəri işğal olundu. Eramızdan əvvəl 605-ci ildə isə Aşşur dövləti süquta uğradılaraq onun ərazisi öz aralarında bölüşdürdülər. Aşşur mədəniyyəti. Aşağıdakı amillər Aşşur mədəniyyətinin daha da zəngin olmasını sübut edir. Bəzək əşyalarının və şirli gül qablarının hazırlanması,
şah sarayların inşası və saray divarlarında reliflərin çəkilməsi. Dünyanın ən qədim kitabxanası hesab olunan Nineveh kitabxanasının yaradılması. Aşurbanipalınkil kitabələri toplayıb onların üzünü köçürmək haqqında əmrinə əsasən, minlərlə kitabənin üzü köçürülərək onu sarayına gətirilmiş, dünyanın ən qədim kitabxanası hesab olunan Nineveh kitabxanası yaradılmışdır. Aşağıdakı faktlar Aşur-Azərbaycan mədəni əlaqələrini sübut edir. Naxçıvanda Aşur tipli qalaların tikilməsi və Qarabağda Aşur, Şirli Qabun və Adandan adı olan muncuğun tapılması.